Mənim ev kənddəki dədə baba evimiz. Kənddə ən birinci tikilən daş ev. Ha qurban olum ay Allah. Samin şükür ay Allah. Bu da zərgarın mənzərəsi. Zərgarın gözəlliyi. Allah Erməniyə nəhlət eləsin. Qarabağ. Haycan. Çəkirəm mən, narahat olma. Əm oğlu, babamın ev anı. Çəkirəm. Düz o başa çıxı bizim həyat. Ev bu bizim köhnə evimizdir. Baba evimizdə. Bu kətdə də birinci daş ev bax bir dənə bu olub. Başqa bir kətdə ev olmur. Bu sırf bizim evdə bu. Atamın dədəsi, babasıdır hə. Kəndin bəyi olub. Hə Mirzalı bəy. Daş evdə bu olub. Sonra Sovet hökuməti qurulanda buranı alıblar. Papam bax bu birinci sinifə bu öz evlərində gedir. Əllərindən almışam. Bizim evdir bu. Hə.